Balakən rayonunun Xalatava kəndi ərazisində çay kənarında içərisində silah sursat olan bağlamanın olması ilə bağlı rayon polis şöbəsinin Qabaqçöl polis bölməsinə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkil regional qrupunun verdiyi məlumata görə polis əməkdaşları tərəfindən ərazinin mühafizəsi təşkil olunub və həmin bağlamaya baxış keçirərkən Kalaşnikov avtomatına, Makarov tapancasına, ov tüfənginə məxsus patronlar və RQD 5 qumbarası aşkar olunub. Faktla bağlı araşdırma. Elgiz Abdurrahmanlı, Dünya TV.